Ayparaş Xiyevanın Give yarışının aqibəti. Patrulaz olaraq bir müddət öncə Aypara xanımın Give yarışmasında müəmmalı məsələlərlə, saxtakarlıq iddiası ilə bağlı xəbər vermişdik. Xəbərin də sonunda qeyd etmişdik ki, xəbərdə qeyd olunan məlumatlar həmin yarışın təşkilatçısı Bəsti Rüstəmovanın dediklərinə, iddialarına əsaslanıb və qarşı tərəfin də fikrini işıqlandırmağa hazırıq. Aypara xanımın haqqında iddia olunan bu məsələlər tamamilə saxtadır, hansı ki Aypara xanıma ad qoyulub ki, saxta giveaway. Sadəcə olaraq bu iddiaların özü bir saxtalıqdır. Niyə? Çünki bizim indiyə qədər keçirdiyimiz giveaway-lər tam canlı və şəffaf olaraq keçirilib və ötən qaliblərimizə hamısına hədiyələri təqdim olunub. Elə həmin xəbərin rəy bölməsində Aypara Şıxıyeva Bəsti Rüstəmovanın iddialarının doğru olmadığını bildirib, Patrulas komandasını giveaway yarışmasını işıqlandırmağa çağırdı. Bundan əlavə, həmin xəbər sosial şəbəkə hesabımızda işıqlandırıldıqdan sonra 20-yə yaxın şəxs bizə ismarıc yazıb bildirdi ki, əksinə, həmin Bəsti Rüstəmova giveaway təşkilatçılığı adı altında onları aldadıb. Biz də patrulaz olaraq Aypara Şıxıyevanın dəvətini qəbul edib yarış qaliblərinin seçilməsi prosesində iştirak etdik. Siz bu indi keçirdiyimiz yarışı da gördünüz, şəffaflığına şahid oldunuz və biz sizə tam arxayın və 100%-lıq söz veririk ki, bizim indiyə qədər keçirdiyimiz yarışların hamısı belə şəffaf və hamının gözü qabağında olubdur. İddiaları sadəcə olaraq saxtakarlıqdan başqa bir şey deyil, kiminsə adına ləkə yaxmaq bu dəqiqə üçün sosial şəbəkədə heç nədir. Yəni bu da həmin iddia olunan saxtalıq, yəni kiməsə qara yaxmaqdan başqa bir şey deyil. Sizin şahidliyinizlə də gördünüz ki, bizim qalibimiz cavab vermədi. Yəni ki, cavab verməyəndə də belə bir olur. Gün ərzində həmin qalib bizə cavab verməsə, biz yenə şəffaflığı qoruyaraq yenidən seçim eləyəcəyik və yeni qalib seçəcəyik. Əgər bu qalibimiz cavab verməsə, cavab versə də onun yaşadığı ərazidən və bizə olan məsafəsindən asılı olaraq hədiyyəni təqdim etmək üçün, yəni bu gün mümkün olsa, bu gün sizin iştirakınızla, sabah mümkün olsa, sabah olunacaq, yəni hədiyyə təqdim olunacaq. Yox, əgər gün ərzində qalib bizə cavab verməsə, biz yenidən qalibi seçəcəyik medianın qarşısında və yenidən işıqlandıracaq. Biz yarışın şərtlərini bilirik, bunu əsasən gözləyirik. Çox sağ olun, təşəkkür edirik sizə də. Hazırda yanımda Aypara xanımın yarışının qalibi. Xanım, siz özünüzü təqdim edin, zəhmət olun. Deputat. Mən Aypara xanımın yarışına qoşuldum. Dəfələrlə qoşulurdum, uduzurdum. Bu səfər şans mənim oldu, uddum. Mənim xəbərim yox idi. Mənə Balakəndən Ülviyyə xanım dedi. Onun sayəsində mən bildim və gördüm ki, qalib mənim. Mən evdə deyildim həmin zaman. Həyətdə otururuq biz hər zaman. Həyət evi olduğu üçün telefonumda 5 yaşlı qızım da olur. Telefon ondaydı. Evə girəndə gördüm ki, mənə zəng gəlir. Balakəndən Ülviyyə xanımdan zəng gəlir. O xanım mənə dedi, onun sayəsində bildim və sonradan avtomatik olaraq mən Aypara xanımın səhifəsinə yazdım. Sağ olsunlar, sonra onlar mənə cavablandırdılar. Dedilər, bəli, qalibsizsiniz. Aypara xanımın səhifəsində yarışa qoşulanlara demək istəyirəm ki, heç kim ümidini üzməsin. Dəfələrlə mən özüm qoşulmuşam, qalib olmamışam. Yenə də ümidimi üzmədim. Mən yarışlara davam elədim və qalib oldum. Yarışa qoşulmaq istəyənlərə demək istəyirəm ki, bu oyun tam şəffafdır. Heç mən Aypara xanımı tanımıram, amma yenə də ümidimi üzmədim, qoşuldum, qalib oldum. Qoşulmaq istəyənlərə demək istəyirəm ki, qoşulsunlar və onlar da bu maşının qalib olsunlar. Thank you.
başını keçirdik xanımın adına. Sənədlərini də təqdim elədik inşallah. Çox xatır olsun. Çatırlara sürdüm inşallah. Çok sağ olun. Gördüyümüz qədər yarış tam ədalətli keçirildi. Avtomobil isə notarial qaydada qalibə təqdim olundu. Hər hansı neqativ, saxtakarlığa şübhə yaradacaq halla qarşılaşmadıq. Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul Az.